insanın heç bir düşməni yoxdur. İnsanın düşməni özüdür, dostu deyil. Özündən böyük düşməni yoxdur. Xoş günlərdə qazandığın pulu əgər israfla xərcləyəcəksənsə, bu sənin artıq hazır olmadığını göstərir. Bəzən görürsən ki, yoxsul insanın israfçılığı zəngindən daha artıqdır. Siz hansısa bir jurnalistdən az tanınmış olanda, əgər onu günahlandırmağa başlasaz, demək siz uduzacaqsınız. Yox, mən uduzmayacağım. Baxır, kim necə tanınır, o məqamda var axı. Qadını 15 yaşında ailə qurmağa məcbur edən atanı həbs eləmək lazımdır. Əxlaq adı altında, bəlli bir milli, mental dəyərlər adı altında sıxışdırdığımız qadınlar əslində daha çox bizim arzulamadığımız həyata üz tuturlar. Bugün düşünürsünüz ki, Azərbaycan qadını sıxışdırılıb? Birinci, qadının məhvi hardan başlayır? Hardan qadının başlayır? Məhvi cinsi seçimə görə uşağın öldürülməsindən başlayır. Niyə dəyişirsiniz xanımları? Kimə deyirsən bunu?